Dostlar, yeni mövsümdə çəkilişlərimiz davam eləyir və bugün də çox maraqlı bir qonağı sizə təqdim etmək istəyirəm. Həm mənim tələbə yoldaşımdır, həm mənim dostumdur, həm də ki, əlbəttə ki, ilk növbədə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktyorudur. Və bugün maraqlı söhbətimiz olacaq düşünürəm ki, və bizimlə qalın, bizi izləyin. Eldar İmanov, daha doğrusu Eldar bəy, necəsiz? Hansı əhval-ruhiyyə ilə bugün bizə qonaq gəlmişsiniz? Sağ olun, Tərənə xanım, çox sağ olun, təşəkkür edirəm. Əvvəla öz minnətdarımı bildirirəm. 29 ildən sonra tələbə yoldaşımın məndə müsahibə götürməsi. Gecikmişik. Əslində, Eldar, gecikmişik, amma ruslar deyir, Lutçi Pozna Çemnikavda, düzdürmü? Bəli, əlbəttə, çox sağ olun, təşəkkür edirəm bir daha. Ümid edirəm. Yaxşı müsahibəmiz olacaq. İnşallah, inşallah. Deməli, Eldar bir balaca tamaşaçılara deyim ki, nasazdır, hamı kimi. Mövsümlə əlaqədar biraz dedi ki, nasazam. Amma ona baxmayaraq bugün gəlib. Dünən də tamaşam var idi, səhv eləmişsə. Dünənki tamaşa nə idi, Eldar? Elə ondan başlayaq. Uşaqlar üçün tamaşa idi. Bəli, səhər uşaqlar üçün Buratino tamaşası idi. Bəli, orada Eldarın obrazı? Şəhər sakinlərindən biri idi. Aha. Ümumi səhnə idi. Ümumiyyətlə, Eldar, bir şey demək istəyirəm. Mən istəyirəm ki, söhbətimizdə daha çox sənin danışığına yer verək. Amma bir balaca istəyirəm ki, söhbətə mən müdaxil edim ki, sonra sən rahat danışa biləsən. Bax, uşaq tamaşaları oynamaq hər bir aktyorun işi deyil. Yəni, bu spesifik bir, deyək ki, yəni spesifik bir teatrdır və burada ən əsas uşaq tamaşalarına yer verilir. Və sən bugün uşaq tamaşalarında, gəl ondan başlayaq, varsanmı və necə qarşılayırlar balaca körpələr, deyək balaca uşaqlar, yeniyetmələr, hamısı da gəlir ora. Necə qarşılanırsan və sənin buna münasibətin, uşaq tamaşalarına? Tanrı xanım, düzün desəm, yəni, bir az indi yaşlaşmışam, artıq 57 yaşım var. Ay, maşallah, vermək olmaz, vermək olmaz. Maşallah. Əvvəllər uşaq tamaşaları çox oynayardım gənc vaxtlarımda. İndi artıq bir az yaşlaşdığıma görə bir o qədər də uşaq tamaşalarında rol almıram. Əsas üstünlüyü cavanlara verirlər. Əlbəttə ki, çətindir. Əlbəttə ki, çətindir. Səhnədə olarkən, yəqin ki, bilirsiniz də, aktyor tamaşaçının reaksiyasını hiss eləyir. Burada da söhbət uşaqlardan gedir, saf publikadan gedir. Uşaqların da biraz dəcəlliyi, biraz diqqəti. O gözlərindəki o məsumluq, saflıq. Yəni, bunlar istər-istəməz səni... Onları ələ almaq daha çox çətindir. Bəli. Bir aktyor kimi. Bəli. Onların diqqətini cəlb eləmək daha çox çətindir. Nəinki böyük adamların. Ona görə də onun öz çətin xüsusiyyətləri çoxdur. Ümumiyyətlə, zövq alırsanmı bu balaca tamaşaçılarla ünsiyyətdə? Əlbəttə ki. Mənə o vacibdir. Əlbəttə ki. Yəni, çıxırsan səhniyə görürsən, saf, məsum gözlər sənə baxır və sən zövq alırsan, düzdürmü? Bəli, onlar səndən nəsə gözləyir. Bəli. Onun istəyini çatdırmalısan ona. Dünəlki tamaşadan zövq aldın, sözün qısası. Aldın. Sözün qısası bir az 38 yarım qızdırma ilə oynayırdım. Görürsünüz, əziz tamaşaçılar, 39 yarım qızdırma ilə səhniyə çıxır. 38 yarım. 38 yarım, mən bilirim, mən də artırdım. Və buna baxmayaraq tamaşanı oynadın, başa çatdırdın və evədən. Bəli, həm də canlı yayım çəkiliş də gedirdi. Aa, nə gözəl, nə gözəl. Çəkiliş də gedirdi, çalışırdıq ki, nöqsanlara yol verməyək, daha çox tamaşaçılarımızın, körpə tamaşaçılarımızın diqqətini cəlb eləyək, səhnəyə yönəldək. Yəni, əlimizdən gələni eləyirdik. Mənə elə gəlir ki, pis də alınmadı. Tərəf müqabillərimlə bir yerdə, aktyor yoldaşlarımla bir yerdə. Yəni, öz bütün gücümüzü səfərbər elədiniz. Yəni, bir şey deyim ki, sən işlədiyin teatr mənə çox doğmadı. Bu teatrda bilirsən ki, mən hamısı ilə təmasdayam. Və açığı deyim ki, uşaq tamaşaları bir yana, çox gözəl ki, sən orada rollər alırsan. Amma mən indi bir azdan keçid eləyəcəm başqa suallarıma. Ümumiyyətlə, Eldar, sən aktyorluq fakültəsini bitirməmisən.
Ben de bir yerde bitirmişim. Rejissorluq fakültəsini bitirmişsin ve hardan sende bu ideya əmələ geldi ki, mən məhz aktor olum? Bir istek var idi mi? Və yaxud. Sadəcə olaraq təsadüfən, yəni belə, yəni qismətinə çıxdı ki, mən aktor olum. Necə oldu bu? Tərinə xanım, uşaqlıqdan çünki bizdən qutaran uşaqların bilir, bəlkə də çox az adam bilir. Mən 3-cü, 4-cü sinifdən kəmançıya getmişəm, kəmançıda ifa eləmişəm. Sonra 12 il mən Bakıxanov qəsəbəsində, mədəniyyət evində yerləşən Mahur instrumental ansamblında kəmança, sonra skrip qalətində ifa eləmişəm. Görürsənmi? Gözəl sənətkarımız Almaz Ələşkarova ilə bir yerdə, Teyib Aslanovla bir yerdə, mən 12 il bir yerdə orada onlarla çalışmışam. Elə oldu ki, əskərlikdə biraz travma aldım, biləyim sındı. Bəli. Artıq skripkada ifa eləyənmədim. Yəni uşaqlıqdan səhnəyə öyrəşmiş adam. Bax, bunları bilmirdim. Bəli. Bunları bilmirdim. Səhnəyə öyrəşmiş adam. Həm də ki, orta məktəbdə oxuyanda bayram tədbirlərini mən həmişə senarisin zalim yazırdım. Hə, bunlardan xəbərim var ki, filmlərə senari yazırsan, nə isə çəkirsiniz, bunları bilirəm. Yəni, sənətə bağlı adamıydım. Sonra da... Niyə məhz Gənc Tamaşaçılar Teatrı fakturanla nə qədər idi, biraz boyunla? Yəni, necə? Xeyr. Fakturan əlaqəsi yox idi. Yəni, o tələbə vaxtı biz çalışanda bizim müəllimimiz Nadir müəllim, yəqin ki. Bəli, bəli, sevimli müəllimimiz. Buradan ona da salamlar. Salamlarımı çatdırıram. Nadir müəllimin rəhmətli Hüseyin Ağa Fəkişiyevindən çox yaxın münasibəti var idi. Hə, sən Gənclər Teatrında çalışdın. Bəli, bir gün dərsdən sonra elə Nadir müəllim mənə dedi ki, Eldar, sən qal, səndən işim var. Bəli. Dedim, yaxşı. Elə dərsdən sonra dedi ki, gedək. Dedim, hara gedirik müəllim? Dedi, gedək, sənə bir nəfərlə tanış edəcəm. Götürdü, gətirdi məni Hüseyin Atakişiyevin otağına və qayıtdı ona, dedi ki, Hüseyin Ağa müəllim, dediyim aktor budur, tələbəm. Bəli. Mən indi bilmədim daha, yəqin ki, məndən qabaq danışıblar eləyirdim. Hə, və beləliklə sən bu teatrın üzvü oldun, aktor oldun. Aktor olmadım, xeyr. Hüseyin Ağa müəllim də bilirdi ki, Nadir müəllim rejissorlara dərk edilir. Sən Gənclər Teatrında bir müddət çalışdın. 20 il mən orada çalışmışam. 20 il Hüseyin Ağa müəllimin aktoru oldun. Bəli, mən orada çalışmışam. Orada rollər var idi mi, Eldar? Bəli, mənim demək olar ki, ən yadda qalan rollarım, ən yaxşı rollarım elə Gənclər Teatrında olub. O dövrdə olub. Ən maraqlı personajlar var idi. Mən də gəlib gedirdim, aktor evində çalışırdım o zaman, institutda oxuduğum vaxtlar. Və düşünürəm ki, orada rəngarəng rollər var idi və sonra keçid elədik Gənc Tamaşaçılar Teatra, bizim sevimli, milli teatr. Artıq milli statusu alıb, buradan da bütün kollektivə əlbəttə ki, yeni mövsümdə uğurlar diləyirəm. Sevimli teatrımdır. Və gəldik Gənc Tamaşaçılar Teatrına. Və bu teatrda artıq Eldar İmanov aktor kimi fəaliyyətə başladı. Deməli, bu yaxınlarda Azərbaycan Dövlət Dram Teatrında Anarın yubileyi ərəfəsində bir tamaşa getdi və bu tamaşa Dante'nin yubileyi idi. Və orada, deməli, tamaşada iştirak elədim və premyerada iştirak elədim və tamaşa haqqında sayta gözəl bir məqalə verdim, personajları təhlil elədim və çox da gözəl qarşılandı. Və burada Feyzullah Kəbirlinski obrazı həmişə məni narahat eləyib. Özün də bilirsən ki, bu əsər çox maraqlı bir əsərdir və mən dedim ki, nə isə mənim beynimdə çox qəribə bir şeydir ki, Feyzullah Kəbirlinskinin obrazı, prototipi səni canlandırdım və düşündüm ki, mənim tələbə yoldaşım bir növ bu obrazın həyatda prototipidir. Yəni, incimə, o mənada deyirəm ki, amma sənin Feyzullah Kəbirlinskidən fərqin odur ki, onun istedadı yox idi, sən hər tərəfli istedadın var. Və bir növ mən həyatda Kəbirlinskini, bax, bunu incimədən xahiş edəm, vurgulayıram ki, həyatda elə bil ki, Kəbirlinskinin sən həyatını yaşayırsan, səhnədə də, səhnədə, yəni demək istəyirəm ki, Gənc Tamaşaçılar Teatrına gəlirəm, sayta məqalələr verirəm və həmişə gözüm axtarır ki, Eldar İmanov niyə
maraqlı, sarkazm rollər var. Niyə Eldar İmanov bu tamaşalarda yoxdur? Bir növ Kəbirlinskinin həyatını mı yaşayırsan? Amma yenə də deyirəm, Kəbirlinski Anar bu obrazı bir növ istedadsız yaratmışdı. Yəni, amma istedadın var. Dediyin kimi, Gənclər Teatrından bugünə qədər keçdiyin yol bu hamısı istedad tələb eləyir və bugün tamaşalarda yoxsan, bəlkə də epizoddasan, heç gözə çarpmırsan və bu məni bir jurnalist olaraq narahat edir. Ümumiyyətlə, buradan jurnalistlərə demək istəyirəm ki, hansı ki sənətlə məşğul olurlar, onlar tanınmışları tanıtmasınlar. Yəni, bəzən mən özüm də bunu eləyirəm, amma tanınmışları yox, istedadlıları tanıtmaq lazımdır. Razısan məndən? Razıyam, Tərənə xanım. Bilirsiniz, ümumiyyətlə, bu bilsin, Kəbirlinski söhbətinə istəyirəm, sən münasibət bildirirəm. Bildirərəm, ona da söhbət yoxdur, bildirərəm. Ümumiyyətlə, demək istəyirəm ki, aktyorun taliyi rejissorların əlindədir. Bəli, özü yazmır taliyi. Aktyorların taliyi rejissorların əlindədir. Rejissor istəsə zirvələrə qayıdar, qaldırar. Bəli. Yəni, istəsə də laqeydsizliyi ilə onu məhvə doğru yönəldə bilər. Amma sənət adamı oynamasa, səhnəyə çıxmasa, bəli, bu nə dərəcədə düzgündür? Mən artıq 35 ildir ki səhnədəyəm. Səhnədəyəm. Bu 35 ildə çox aktyorlar görmüşəm. Bəli. Yəni, bunu xırdalamağa ehtiyac yoxdur ki, heç kim yəni, qaz vurub qazan doldurmaq məqsədi ilə bu sənətə gəlməyir. Yox, yox. Sadəcə o mənəvi yəni ki, tələbatını ödüyür. Mənəvi tələbatım, bəli, razıyam. Amma qaz vurub qazan dolduranlar da var, elə adamlar var ki, yəni hal-hazırda... Gəlib... Eldar, onu da qeyd edeyim ki, düz deyirsən, sənin kimi sənət fədailəri var ki, bu sənətdə açıq deyək, qaz vurub qazan doldurmurlar. Amma qaz vurub qazan dolduranlar da adı sənətdə gedir, amma görürsən ki, baxırsan ki, heç sənətdən xəbəri yoxdur. Elələri tam da razıdır. Elələri yəni ki, o indi bu dəqiqə ondan qazananlar da hesab eləmirəm ki, vaxtında yəni qazanmaq məqsədi ilə bu sənətə gəliblər. Bunu hamımız bilirik ki, o qazanç burada yoxdur. Yəni gedib biznesmen də ola bilərdilər, başqa sahələrdə çalışa bilərdilər. Hamının müəyyən özünün mənəvi arzuları olub bu sənətə gəlməkdən və bu sənətdə də sona qədər dözüm göstərənlər, gözüm görsədənlər mənim aləmində sənət fədailəridir. Bəli, mən razı. Bəli, 3 il, 5 il işləyib tab gətirməyənlər də olur. Bəli. Onlar da qınamıram. Bəli. Onlar da qınaya bilmərəm. Amma kimlər ki bunu gözüm görsədib tab gətirir, o insanlar hətta adi bir quru ad almaq üçün, əməkdar adı almaq üçün də arzusu ilə yaşayıb, illərini fəda verib və hələ də dünyasını dəyişən aktyorlar olub. Bəli. Çox olub. Yəni, Eldar, sənin belə bir iddian yoxdur ki, mən sənətdə əməkdar xalq artisti adı almalıyam. Xeyr, elə bir iddiam yoxdur. Heç vaxt o iddiayla çıxış eləməmişəm. Biraz Hüseyna Atakiyevin tələbəsi olmaq nə deməkdir? Bəli, bəli. Biraz o sahədə biz hamımız onu yetişdiyi aktyorlar bu sahədə biraz təvəzzükardılar. Bəli, bəli. Yəni, onu görə də dilimizə gətirmirik. Amma sənət yoldaşlarımıza baxanda həqiqətən o ad kimlərə verilməlidir? Yəni, o maddi çətinliyi, mənəvi çətinliyi, illərlə yaşayan, sona qədər sənədə öz həyatını qurban verən adamlara, yəni o ad verilməlidir, əslində verilməlidir. Bəli. Bəli, xalq artisti adı ilə ondan razıyam. Bəli. Xüsusi nailiyyətləri olan, bəli, xalqın sevincinə çevrilən adamlara verilməlidir. Bəli. Bəli, o ad onlara verilməlidir. O adın yəni məsuliyyəti, ağırlığı biraz böyükdür. Bəli, bizim xalqın sevgisi yaşamaqla müəyyən nailiyyətlər qazanmaq lazımdır. Amma illərdir... Eldar, həyatda özünü yəni Kəbirlinski ilə müqayisə elədim səni. Bəli. Buna münasibətin necədir? Ona münasibətim belədir ki, yenə də deyirəm, aktyorun taliyi rejissorun əlindədir. Mən bu günləri əgər teatrda sən deyən kimi az görsənirəmsə tamaşalarda, o mənim günahım deyil. Mənim kimi bir çox aktyorlar var.
Yəni o rejissorlarımız gərək. Eldar, bəlkə istedadın var, amma iddialı deyilsən. Hərdən deyir, müəyyən ağlı insanlar deyir, günahı başqalarında yox, əlbəttə lətfəslərlə uzaq. Yox, mənim aləmdə bilirsən. Özündə axtarmadın. Amma bu aktyor sənətinə şamil oluna bilməz, asılı sənətdir. Bilirsən necədir, bu 80-cı, 90-cı illərdə biraz qismətimizə keçid dövrünü yaşamaq qisməti oldu. Bəli, razıyam. Düzdür, o vaxtı mədəniyyətimizlə bərabər teatrlarımızda çox böyük inkişaf yolu keçdi. Bəli. Özəl teatrların yaranması, hətta gözümüz örgəşdiyimiz aktyorlar var idi ki, yəni fərdi istedadını üzə çıxartmaq şansı yaratdı, təcrübələndirməyi də bacardı. Bəli. Həmin dövrdə çox inkişaf yolu keçdik. Amma çox təəssüf eləyirəm ki, o qanımıza hopan bir məsələ var. Yaltaqlıq, bir də qruplaşma. Bəli, bəli. Bu... Bizim sənətdə bu həmişə böyük bir problem yaradıb. Aha. İstər teatrlarımızda, istər filmlərimizdə, nəyə görə? Demirəm, o qruplaşmalar... da iştirak edən aktyorlar da istedadsız aktyor deyirlər. Bəli, bəli. Öhdəsindən də gəlirlər, bacarırlar. Amma bir balaca mənim fikrimcə yeni simalar gəlməlidir. Mən də elə düşünürəm. Tamaşaçının da gözü yorulur. Bəli. Nə qədər istedadı da olsa. Məsələn, mən səni görmək istəyirəm səhnədə. Mən Eldarı xarizmatik bir aktyor. Yox, demirəm ki, görsənmirəm, görsənirəm. Hətta mənim öz filmi, öz müəllifi olduğum filmim də var. Filmlərə o filmlərdən ayrı danışacaq. Bəli. Sırf bugün səhnədən danışırıq. Bugün gənc tamaşaçılar teatrında hansı obrazlarım var ki, onu mənə bir balaca bir ikisini sadala ki, mənə də deyim ki, mən niyə görməmişəm Eldarı səhnədə? Var mı elə bir obraz? Dünən axşam elə... Uşaq tamaşası? Yox, səhər idi. Axşam səhər uşaq tamaşasını oynadıq. Axşam Haqverdiyevin Xortdan Cəhənnəm məktubları. Orada da oynayıram. Orada tamaşa demək olar ki, dörd aparıcının... Kiçik obrazı da yəqin oldu. Kiçik də demək olmaz. Əvvəlindən axıra kimi səhnədəyik. Tamaşanın adı nədir? Xortdan Cəhənnəm məktubları. Aha, burada varsa sonra... Yəni bir neçə obraz oynayırıq, dörd nəfər. Aa, maraqlıdır. Ona mənə dəvət elə gəlin, baxım. Sonra, Eldar, sonra? Yəni onu oynar, çox maraqlı tamaşadır. Mütləq, baxmaq istəyirəm. Baxmaq istəyirəm. Əsas da elə... Yəni ki, o dünənləri mən orada oynamaya da bilərdim. Aktyor yoldaşım var idi. Səhərdən əlaqədə. Amma getdi. Onlar xayiş eləyərdim, amma o tamaşanı çox sevdiyim üçün. Sənət fədası belə olur da. 38 qızdırmadan çıxır. Bəli. Oynamalıyam mütləq. Eldar, sonra bir ikisini sadala, hansı ki mən baxmaq istəyirəm. Ümumiyyətlə, çox azdır bu tamaşa. Şeyh Sənamda yəqin ki, baxmasan. Şeyh Sənamda. Hansı obrazıdır orada? Orada... Arkadaşlar var, orada əsas kurumdasın. Kütləvi səhnələrdəsən də. Bəli, xırda səhnələrdə. Belə açıq etiraf eləyək ki, bugün açıq etiraf eləyək ki, gör, mən gənc tamaşaçılar teatrına tez-tez gedirəm, amma çox qəribə təsadüfdür ki, mən sənin obrazlarını görməmişim bugünə qədər. Bilirsən ki, orada təmasım onlarla, o teatrına çox yaxşıdır. Yəni, tez-tez gedirəm, saytlara tamaşalar haqqında verirəm məqalələr, amma sənin hələ bir obrazın açıq deyək. Ümumiyyətlə, yəqin, təsadüf elə gətirib. Uzun sözün qısası, uzun sözün qısası. Açıq deyək ki... Mən Gənclər Teatrından ayrılanıb, bu teatra gələndən özümü fəaliyyətsiz hesab edirəm. Bir növ desəm, qamçılanmamaq üçün yaxşı at rolu oynamaq məcburiyyətindəyəm. Gözəl sözdür, çox gözəl sözdür. Qamçılanmamaq üçün... Yaxşı at rolunu oynamaq məcburiyyətindəyəm. Yaxşı at rolu oynamaq məcburiyyətindəsən. Çox gözəl bir sözdür. Ümumiyyətlə, biri var ki, belə tam kütləvi səhnələrdə oynayan aktyorlar çoxdur. Onların iddiası da yoxdur. Amma yenə deyirəm, Eldarı tələbəli illərindən tanıdığıma görə, mən bilirəm ki, Eldarın potensial gücü var. Eldarda xarizma var, Eldarda şirinlik var. Yəni, rejissorlar bunu görməlidirlər, rejissorlar bunu hiss eləməlidirlər. Çünki belə obrazlar, kiçik
kiçik bir-bir də görsən ki, aktor obraz yaradır, bütün tamaşanı dəyişir, düzdür mü? Bütün tamaşanın ümumiyyətlə formatını bəzən dəyişir aktorlar. Yəni, bu tarixdə olub da, biz bunun, yəni, müəllimlər bizə dərs keçib. Epizodda oynayan aktor var ki, qlavni geroyu, yəni, qlavni, yəni, baş roldə oynayan aktoru bağlayıb. Yəni, hamı ondan danışır. Bu yaxında Kukla Teatrında da mən dəvət almışdım, bir tamaşaya getdim. Orada da o qədər də baş roldə olmayan aktrisa, inan ki, hamı, orada səhv eləmirəmsə, süpürgəçi rolündə idi aktrisa. İndi o tamaşa haqqında da mən yazdım, yəni yadımda qalan deyirəm, süpürgəçi obrazında olan aktrisa, səhv eləmirəmsə, Muskomediyadan gəlmişdi. İnan Allaha ki, o qədər alqışdan qarşılandı. Baxırsan ki, yəni, oynadı da, yaratdı. Bunu sənə təkam verməlidir, rejissor ki, sən də o xırda obrazda onu yaradasan. Bəli, o şəraiti yaratmalıdır, yaratmalıdırlar. Keçən illəri, bir dəfə Nizad Kazımov Sindimat tamaşasını hazırladı. Bəli. Orada da bir obraz verdi. Daha doğrusu, mən özüm xahiş elədim ki, Nizad müəllim, bir dəfə istəyərdim sizin tamaşada da iştirak edeyim. Nizad müəllim, hal-hazırda Moskvada da bilirsən. Bəli. Ki, Eldar mənim, bilirsən ki, mənim tamaşalarımda böyük rəqslər... Olsun da, fakturan buna imkan verir də. Sən də biraz yaşlısan, yəni bacararsan, dedim ki, niyə bacarmıram ki, o qədər oynamışsın. Nəysə, bir obraz verdi, yəni onu oynadıq. Bəhram Osmanov baş rejissorumuz idi onda. Bəli. Yəni, baxışdan sonra Bəhram müəllim... Mənim haqqımda söylədi ki, nəhayət ki, illər sonra özünü bir daha görsələ bildin bu tamaşada. Bəli. Buna rejissor şans yaratmalıdır. Bəli, şans yaratmalıdır. Demirəm ki, yəni mən hansısa obrazımdan, o kiçik obrazımda nəsə eləməklə bütün tamaşanın talihləri xeyir. Amma öz üzərimə düşən məsuliyyəti, yəni ki, mən çalışıram ki... Ümumiyyətlə, buradan rejissorlara da səslənmək istəyirəm ki, bax, Nicat Kazımovun adını çəkdin, burada studiyamızın qonağı olub, çox gözəl müsahibələrimiz olub, iki dəfə mənim müsahibim olub, bilirəm ki, Moskvadadır. Onu da salamlayırıq. Nicat bəy özü də mənə elə gəlir, yeni simalara yer verir tamaşalarında. Və ümid eləyək ki, Nicat müəllim, dostumuz, inşallah ki, bizim Eldar İmanova bundan sonra belə maraqlı rollər verəcək ki, valla mən potensialı olmayan insanı, lap istəyir kim olur olsun, onunla maraqlanmıram, belə bir xasiyyət var. Bu insanın istedadı varsa, o artıq mənim diqqətimi cəlb edir, heç onun xəbəri olmur. Bazı sayda elə məqalələr verirəm ki, o insanı heç tanımıram, eləmirəm, bir dənə balaca obrazda görürəm və artıq düşünürəm ki, bunu tamaşaçı tanımalıdır, bunu tamaşaçı, yəni, təmas qurmalıdır bu aktorla, eləcə də Eldar İmanov. Eldar, biraz küskünlüyün də var da, hə? Açıq deyək. Küskünlüyün var da teatrda? Var, var. Küskünlüyün var. Biraz yox, özü də çoxdur. Mən biraz səhli deyirəm ki... Çoxdur. Bəli. Bəli, bilirsən necədir, illər qabaq mən təzə sənətə gələndə, bir 3-4 ildir Hüseyin ağa müəllimin yanında işləyirdim. Mənim atam çox narazı idi bu sənətə getməyimdən, çünki orta məktəbdə əlaçı olmuşam. Görsən, nümunəvi bir şagird olmuşsan, bugün nümunəvi bir aktor olmalıydın. Hər hansı bir digər ali məktəblərə də qəbul olmaq gücündə idim. Demək olar ki, hansına universitetdən tutmuş politexnika qədər hamısına qəbul edə bilərdim. Ancaq mən incəsənəti seçdiyim üçün atam çox narazı qaldı illərlə. Hətta məni aktor kimi də görmürdü. Bir gün atam dedi ki, Hüseyin ağa müəllim dili qonaq çağır bizə. Aktor yoldaşlarımda. Dedim, yaxşı. Nəyəsə, bir gün yığışdılar, biz də oturdular, Bakına, Bakıxanım qəzəbəsində yaşayırdı. Bəli. Masa arxasında oturanda atam birdən-birə qayıtdı ki, Sinan mənim, sizi bura çağırmaqda bir məqsədim var. Bəli. Mən bilmək istəyirəm, hələ ki, gezilir, mənim oğlum, yəni bu sənətdə, özlə bir yer tuta biləcək, yəni bundan aktor çıxacaq. Görsən necə ağlı adamdır ki, profesionalla məsləhətləşir. O nə dedi? Hüseyin ağa müəllim qayıt dedi ki, müəllim,
Mən demirəm ki, böyük bir şəxsiyyət olacaq, böyük bir yəni istedada malik insan olacaq. Amma onu demək istəyirəm ki, Eldar yəni səhnəyə lazım olan adamdır. Çox gözəl sözdür. Bəli, mən də onu düşünürəm. Atam ondan sonra heç nə demədi, münasibəti də dəyişdi, hətta mənim tamaşalarıma da gəldi baxmağa. Nə gözəl. Orada həqiqətən də gəlib baxandan sonra... Yəni, atamın xeyir duasını almışsın. Bəli, fikrin dəyişdi. Sonralar məclislərdə oturanda Hüseyin ağa müəllimə təkrar qayıtdı ki, bəli, düz deyirdiniz. İndi sizinlə tam o vaxtı razı deyirəm. Yenə də deyirəm, aktyoru aktyor eləyən rejissordur. Bəli, tam razıyam. Onun taliyi nəliyə rejissordur. Mən bugün əgər fəaliyyətsiz qalıramsa, məndən çox o rejissorların günahıdır. Mənim günahım deyil. İstəyir teatrda, istəyir filmlərdə. Bəli. Harada da olsa, aktyorun fəaliyyətsizliyin günahı rejissorlardır. Mən buradan bir şey də qeyd eləmək istəyirəm ki, Hüseyin ağa müəllimin doğrudan da Gənclər Teatrı yaranandan ta sonuna qədər mən o teatrla təmasda idim bir jurnalist olaraq. Hətta Qobustan jurnalına məqalələr verirdim. O vaxtı Oktay Quliyev də orada, Allah qəni qəni rəhmət eləsin. Oktay Quliyev haqqında bir məqalə yazmışdım Hüseyin ağa müəllimlə. Orada Vaqif Səmədoğlunun bir tamaşasını qoymuşlar, yadındadır sən. Adı təəssüf ki, yadımdan çıxıb. Generalın sonra əmri, Mamoyşin yuxuları. Ay, sağ ol. Həmin o ərəfədə, hətta məndə evdə, arxivimdə o kaset də var. Həm Hüseyin ağa müəllimlə müsahibəm var. Görürsən, haralara gedir. Həm Vaqif Səmədoğlunla müsahibəm var. O vaxt telefon yox idi da, bilirsən, çəkə bilmirdik. Yəni, Hüseyin ağa müəllimin nə qədər sənətə bağlı olduğunu, nə qədər aktor yetişdiyini, bunu hamımız bilirik. Allah ona qəni-qəni rəhmət eləsin. Və əgər Hüseyin ağa müəllim sənə xeyir dua veribsə, deyibsə sən səhniyə lazımsa, mənə elə gəlir ki, bu artıq az bir iş deyil. Allah o kişiyə rəhmət eləsin, böyük sənətkar idi. O, hər bir aktora fərdi yanaşırdı, ayrı seçkilik salmırdı teatrda. Eldar, yeri gəlmişkən, əlbəttə ki, həyatında rejissorlar hələ də olacaq. Mən düşünürəm ki, 50 yaşı, 50 plusuq da biz, 50 yaşı yəni keçən insanlar artıq həyata daha, necə deyim, kamil baxır, həyata daha tutqun olur, həyatı daha sevir və kiçik bir rollə də sevinmək olar. Ümumiyyətlə, həyatda o insanlar var ki, çox populyardırlar, xalq artistləridirlər. Yəni, mən öz beynimdə bunları fikirləşirəm. Amma baxırsan ki, həyatda xoşbəxt deyirlər. Baxırsan ki, xalq artistidir, hər şey var, şanı var, şöhrəti var. Amma ailədə xoşbəxtliyi yoxdur. Mən mütləq bir aktorun ailəsinə, bugün dostumuzun ailəsindən də danışmaq istəyirəm. Bilirəm ki, paylaşımlar eləyirsən. Artıq nəvələr var. Səndən fərqli olaraq məndə nəvə yoxdur. Yəni, Allah qismət eləsin. Gedəndə sağ əlini başıma çəkərsən. Yəni, mən də istəyirəm bunun dadını dadmaq. Yəni, artıq inşallah nəvələr var. Və bugün istəyirəm ki, teatrda bildik, teatrda küskünsən. İnşallah ki, yol açılar, inşallah ki, sən potensialda olan aktorları, yeni simaları səhnədə görərik və ən yaxşı dövrə qədəm qoymuşsan, onu da deyim, hələ yaşlılıq gəlməyib. Bugün ailədə vəziyyət necədir? Biraz ailədən danışaq. Ailədə lap yaxşı. Bilirəm ki, sevib ailə qurmuşsan, xanımını çox sevirsən. Onlar hamısını bilirəm. Evladlar bugün, üç evladım var. Dörd evladım var. Ay, maşallah. Üç oğlandı, bir qızdı. Oğlanlarımın... Biri evlənməyib də, deyəsən. Mən ikisinin toyunda iştirak eləmişəm. Birini də gözləyirəm. İnşallah. İkisi axır mayor rütbəsi daşıyır. Ay, maşallah. Görsən, ailədə necə xoşbəxtsən. Biri fövqəldə hallardadır o... İşləyir, çalışır orada. Digəri müdafiə nazirliyində çalışır. Ay, maşı, bəs qızımız? Qızımız Avrasiya klinikasında işləyir hal-hazırda. Hələ o da ailə qurmayıb. Ailə qurmayıb. Hazırlaşmır hələ, toya hazırlaşmıyam. Tələbəli bu il qutarır, onlar yurdu universitetini. Ay, nə gözəl, nəvələr, neçə nəvə var?
İki nəvəm var. Allah saxlasın, nə gözəl. Birinin ayın 19-u, ayın 19-u bir yaş tamam olacaq. İnşallah burdan təbrik eləyirik onu. Burdan təbrik eləyirik balamızı, xoşbəxt olsun. Həm nənəsini də təbrik eləyirik, babasını da təbrik eləyirik. İnşallah ki, ancaq sizin evə toya büsata gələk. Ailədə Eldar İmanov xoşbəxtdirmi? Bəli, bəli. Uşaqlar, uşaqlarla münasibətin necədir? Oğlanlar sözünə baxırmı? Yaxşıdırlar. Mən öz oğlanlarım əvvəl yəni, valideynlə çox dost kimi olmuşam. Bəli. Ona görə də onların mənlə heç bir sirri yoxdur. Hər bir sirri mənlə həmişə bölüşüblər. Ataya dəstək olurlarmı? Hər sahədə. Həm mənəvi, həm maddi. Yəni, arxa, oğul arxadır deyirlər. Buna razısın. Bəli, bəli, razıyam. Allah canlar sağlasın, tək özü ailələrini dolandırsınlar, elə o mənə özü köməkdir. Və Eldar, üzr istəyirəm, Eldar İmanov ailədə xoşbəxtdir. Bəli, bəli. Və bu xoşbəxtliyin sirri nədir, o mənə dedi də. Mən sən xoşbəxt deyirsən. Mən biləyəm, sən də xoşbəxt. Mən xoşbəxtəm, amma xoşbəxtlik də bilsən də anlarlandır da. Ara sıra insanda problemlər olur. O problemlər həmişə olur. Hər bir ailədə olur, elə bizdə də olur. O, ümumi götürəndə, ümumi baxanda götürəndə, bəli, bizim həyatda qazancımızı götürəndə, bəli, mən ailə tərəfdən xoşbəxtəm. Mənim övladlarım, nəvələrim, mənim qazancımdır. Bəli, ən böyük qazancımdır. Elə ondan... Bəlkə də mən vaxtında elə anlar olub ki, bəli, seçim arasında qalmışam. Ailə ya sənət. Bəli. Özüm bilirsən də, sənətdə bəzən elə məqamlar olur ki, tərəziyə qoymalı olursan. Bəli. Mən ailəni bəlkə də bir pillə, iki pillə üstünü tutmuşam. Eldar, bir şey deyim, ailənin münasibəti necədir? Bax, bir balaca teatrda küskün olmağı var. Yəni, ailənin münasibəti necədir? Uşaqların artıq böyüblər. Yəni, teatrda, sənətdə sənin olmağına münasibət deyil. Mən ailədə bu küskünlüyümü bir üzə vermirəm. Bəli. Vermirəm. Aha. İndi ailə biləcək, ya. Bu verilişdən sonra ailə biləcək ki, sən teatrdan küskünsən. Bəlkə də yaxınları, yəni qardaşım, yeni anam, bacım, qızamı, heç kim bilmir, küskünlüyümü bilmir. Bəli, açıqladıq da, bu dövlət sirri deyir ki, küskünsən də. Amma onlar da bilir ki, yəni oturub analiz eləyəndə biləcəklər ki, nəyə görə olub. Bəli. Nəyə görə olub. Eldar... Yenə deyirəm, mən məqam olub ki, tərəziyə qoymalı olmuşam, mən ailəni üstün tutmuşam. Bəlkə də mən ailəni dolandırmaq üçün, o dörd uşağı saxlamaq üçün, başqa sahələrə... Başqa yollara da əl atmışam. Qazanç üçün başqa yollara da əl atmışam. Bir balaca sənətə qarşı soyuqluq görsətmişəm ki... O da ola bilər. İndi də, yəni ki, bu vəziyyətdə olmağımın bəlkə də... Bir çox səbəbi deyil onlara görə. Eldar, yaş ötdükcə insanın arzuları sanki qanadlanır. Yəni, bunu hiss edirik. Yəni, eləmədiklər və baxırsan, nə eləyə bilərsən. Hansı səhnədə hansı rol var ki, sən onu oynamaq istəyirsən? Bu, mənim bütün sənət adamlarına, aktyorlara verdiyim suallardan biridir. O rol var ki, sən onu oynamaq istəyirdin. Bax, bugün. Artıq deyək ki, gəncliyində oldu, gəncliyində yəqin ki, var idi. Var idi mi? Var idi, var idi. Məsələn, gəncliyində hazır rol oynamaq istəyirdin, amma oynamadın və yaxud oynadın. Var idi mi elə bir rol? Düzün desəm, konkret heç vaxt o haqda fikirləşməmişəm. Bax, ona görə dedim də, Eldar, sən iddiasız aktyorsan. Görsən, hətta fikirlərini belə yükləməmsən. Beynivə belə, düşüncəvə belə gətirməmsən ki, mən hal-hazırda yaxşı gənclik keçir. Yox, konkret belə olmuyor, amma baxmışam bir çox tamaşalara. Aktyorların əksəriyyətə hamilə... Başqa tamaşalara baxmışam. Yəni, fikirləşmişəm ki, bəli, bu obrazı mən oynayardım. Məsələn, elə bir obraz var ki, o sənin beynində yuva qoyub, məskən salmıyor. Yox, məskən salmıyor. Elə də məskən salmıyor. Amma olub, çox olub elə. Bəlkə də 10 dəfə, 15 dəfə tamaşalara baxanda mən fikirləşmişəm ki, bu obrazı mən bu cür oynamazdım, belə oynayardım. Cəmləşdirsək bir obraz var elə bir. Məsələn, aktyorların çoxu deyir, Hamlet oynamaq istəyərdim. Xeyr, o Hamlet. Kral Lir oynamaq istəyənlər var. Yəni, yoxdur elə bir. Yox. Shakespeare-dən deyək, klasikadan yox? Yox, olmuyor. Olmuyor. İndi də yoxdur. İndi də yoxdur. Eldar, incimə, hər şey yerindədir. İstedadın var, sarkazın var, amma iddian çox zəifdir.
Razısan mənim? Ola bilər. Mənə razısan. İddialı deyilsən. Düşüncələrində belə iddialı deyilsən. Həmişə rejissorlardan gözləmişəm ki, rejissorlardan gözləmişəm ki, mənə layiq olan obrazı versinlər. Mən fikirləşim ki, düşündüm ki, bəli, məni buna layiq gördülər. Amma gedim ərizə yazdım ki, mənə filan obrazı verin. Aktor belə yaza bilər, onları bilmirəm mən. Yaza bilər ki, mənə rol verir. Bunu eləməmişsən. Heç vaxt eləməmişəm. Bəlkə eləyəsən? İndi də. Niyə ki, ən gözəl vaxtlarındır? Bacarmıram, onu bacarmıram. Ona görə dedim ki... Yəni, aktorun ixtiyarı var ki, gedib rəhbərliyə, ərizə ilə müraciət olunsun ki, reportarda bu məşqlər gedir. Bəli. Bu tamaşada filan obraza mən dublyor kimi olsa... Mən onu bilmirdim, aktorun belə bir ixtiyarı var. Bəli, ixtiyarı var. Və ona görə dedim ki, qayıdırıq söhbətimizin əvvəlinə ki, Kəbirlinski-dən sənin bir fərqin ondadır ki, Kəbirlinski iddiasız idi, həm də istedad yox idi. Amma səndə istedad var. İddia yoxdur. Yəni, bəlkə də zamanın axarına buraxmaq da, indiki dövrdə bilirsən, açıq deyək ki, o qədər problemlər var ki, insanlarda, yəni ailə, məişət problemləri. Yəni, zamanın axarına buraxmaq bəlkə bir az düşüncələri azad buraxır ki, rejissor özü bilər də verər-verər, verməz-verməz. Tərənə xanım, təvəzzükarlıqdan uzaq da olsa bu sözü deyəcəm. Yəni, 35 ildir səhnədəyəm, çox rejissorlardan işləmişəm. Bəli. Müxtəlif də obrazlar veriblər, bəlkə də 50-li yüzlərlə obrazlar oynamışam. Yəni, özüm də istəyərəm ki, kimsə gəlsin, lap tamaşaçı, rejissor, obrazımı tənqid eləsin, desin, Eldar, bu yerdəsən, filan şey... Axı, mən gəlirəm yazmağa, mən səni görürəm axı səhnədə. İstəyərəm, amma indiyənə kimi oynadığım obrazlardan, yəni heç bir rejissor təbəzzükarlıqdan uzaq da olsa demək deyəcəm, heç kim narazı qalmayıb. Səndən? Narazı qalmayıb. Hər xırdalı bütün rollərin öhdəsindən gəlmişsən. Bəli, hətta onu da deyiblər ki, onu da mənə deyiblər ki, indiyənə kimi oynadığın obrazların heç biri bir-birinə oxşarlığı yoxdur. Hətta tamaşaçılar da mən obrazlarımı sayanda qalırlar ki, onu da sən oynamışsan, bunu da sən oynamışsan. Mən ona görə deyirəm ki, istedad və yeni sima lazımdır, o sima da səndə var. Düzdür, illər keçsə də, amma bu dəqiqə sən öz obrazını, yəni öz yaşıma uyğun obrazları oynaya bilərsən və deyirsən ki, tənqid eləmirlər, rollarıma münasibət bildirmirlər. Özün bilirsən ki, teatrlarla təmasdayam. Yəni, mən bu qədər gəlib getmişəm, sənin bir rolünü görməmişəm. Açıq deyim ki, mən onun haqqında fikir bildirim. Yəni, görməmişəm. Yəni, istər Leyli Məcnuna, Leyli Məcnuna, Qağayda, sən dəvət, bax, burada da sən dəvət eləməliydin. Sən bilirsən ki, mən bu atmosferdəyəm, mən olmasın, başqası olsun. Sən jurnalistlərlə də, yəni, media əməkdaşları ilə də özün əlaqəyə girməlisən. Bir halda ki, biraz axsaqlıq varsa, deməli, özün cəlb eləməlisən. Bax, ona görə deyirəm ki, bugündən belə biraz iddialı ol. Çünki biz səni səhnədə görmək istəyirik, Eldar. Şəxsən mən uzun illərdir ki, artıq teatr sferası İstər yazılarımla, istər reportajlarımla mən səni səhnədə görmək istəyirəm. Mən də özümü görmək istəyirəm, Tərənə xanım. Mən də görmək istəyirəm. Həyatda ki, necə səmimisən, necə şirinsən, necə xarizmatiksən, onu səhnəyə gətirsin də rejissorlar. Bizə axı maraqlıdır yeni sima. Hər tamaşada eyni aktoru görmək də bezdiricidir, valla. Mən hətta teatrda deyirəm də. Hamıya da deyirəm, istər rejissorlara, istər rəqəliyə. Sən əlaqəsi olan adamlara deyir, əlaqəli adamlara. Hamıya deyirəm, deyirəm ki, mənə rol verin, mən oynayım. Bəli. Mən oynayım, özümü görsənim. Heç olmasa, mən də aktoruyum, mən 35 il aktoruyum, mənim də ətrafım var. Mən də kimisə dəvət eləyəndə bilir ki, hansısa tam... İndi deyirsən, mən niyə dəvət eləməsin? Bəli. Çünki mən elə bir... Çox təktüklü. Yəni, elə bir obrazdır ki, bəlkə də istəmirsən ki, mən gəlib o obrazı görüm, tutam kiçik bir xırda bir işin. Mən istəmirəm, mən hətta ailə üzvlərimi də vaxtı ilə gənclər teatrında gəlib mənim Şekspirin əsərlərində olsun, Əli Əmirlinin, Vaqif Səmdoğlunun əsərlərində oynadığım obrazları, onlara baxan ailə üzvlərimi istəmirəm gəlsinlər bu teatrda indiki oynadığım obrazları görsünlər. Hmm.
Bu artık düz ve aktör bu aktör bəli, üçün sevindirici hal deyil. Aktör böyük kiçik olmaz. Bəli, olmaz. Amma olmaz ama aktör balaca da rol olsa elə bir rol olsun ki onunla nəsə demək olsun. Bəli, nəsə mesaj ötürmək olsun tamaşaçıya. Deyək ki, olmasa uşaq tamaşalarında bu var. Bu mesajları ötürə bilirsən. Olur. Məsələn, o Nicat müəllimin Sindibad tamaşasında bayaq dedim. Orada da elə böyük bir rolum yoxdur. Aha. Əslində. Nəvələri gətirmişsən o tamaşalara baxsın. Yox, nəvəm indi çox balacadır. Hələ çox balacadır. Elə bildim bu şey böyüdürlər. Yox, böyüyü ikinci sinifə gedir. Hələ böyüyüm deyirəm də. Onu gətirmək olar. Gətirmək yəni, olar, yox, sən gətirməli idin. Xırda bir elementlə də uşağın diqqətini cəlb eləmək olar. Bəli. Nəsə görsətmək olar. Əsas odur ki, nəbzin tutasın. Mən düz vurğuladım ki, səndə teatra bir küskünlük var. Ona görə də yəqin ki, heç mən də bugünə qədər sənin tamaşalarına, çox əfsus ki, mən də bugünə qədər sənin tamaşalarına baxmamışam və çox istəyərdim ki, doğrudan da bu küskünlüyü mən hiss eləyirəm. Bir sənət adamı nə qədər həssas olur, bunu da çox yaxşı bilirik. Yəni, mən inan ki, səni hiss eləyirəm. Çünki hər alqışa, paklına çıxanda aktyorlar, onlar nə isə aparırlar evlərinə, sevinc aparırlar. Amma Eldar düşünür ki, artıq mən nə oynadım ki, nə də bir, yəni yox, bu... Yox, onunla razılıyor da mən onu heç vaxt fikirləşməmişəm, Həmişə tamaşaçının alqışını dəyərləndirmişəm, obrazımdan asılı olmayan. Yox, yəni media nümayəndələrini müzakirəyə çıxardacaq bir yəni, rolü yoxdur. Yox, mən heç vaxt, deyim ki, heç vaxt özümü, tək özümü fikirləşməmişəm. Teatr fikirləşməsən. Paklon deyirsən, biz təzim deyirik. Təzim edərkən, təzim edən ki, biz ümumi tamaşanı təqdim edirik tamaşaçıya. Hər axı. Yox, mən deyirəm ki, evə gedəndə yəni bir aparırsan da, o hissləri özündən aparırsan. Bəli. Bugün bu tamaşada oynadım. Tamaşanı əlbəttə ki, uğurlu başa çatdırdı. Bəli, mən onu deyirəm ki, tamaşaçının alqışlarını qazana bildi. O heç, o ümumi tamaşanın uğurudur. Amma yəni, ürək istəyər ki, bu tamaşalarda sənin də bir samballı rollərin olsun, yadda qalan rollərin olsun ki, o mesajı biz tamaşaçılara ötürəsən. Eldar, bir də sualım qaldı. Yəni, filmlərlə bağlı, mən bilirəm ki, bir filmə çəkilmişdin, hətta onu paylaşırdın da, bir obrazı. Yadıma gəlirsə, serialda idi o obraz. Yəni, onu paylaşdın sən. Serialda İmtahanda oynamışdın, bəli. Orada obrazın var idi. 14-15 serial var. Neçə, 14-15 serial çəkildi? Bəli, Ümumiyyətlə, kino, serial sferasında vəziyyəti necədir? Ya, bugün seriallar çəkilir, ona sıfır dərəcəsində. Orada da rol yoxdur. Yox. Ümumiyyətlə, münasibətin necədir? Yəni, aktorsan da indi yəni, məlumatın var. Bugün seriallar başqa vüsət alıb, artıq serialları bəyənmirdiysə, açıq deyək ki, burada mən bir çox aktrisanı dəvət eləmişdim, profesionalları. Onlar deyirdi ki, biz qalmışıq qıraqda, seriallara başqaları gəlir, çəkilir. Amma çox şükürlər olsun ki, bugün seriallarımız elə bir yeni bir vüsət alıb, maraqlı seriallar çəkilir. Bəli, çox inkişaf eləyib. Sən yoxsan orada, seriallarda da yoxsan. Xeyr, yoxam, bilmirəm, dəvət almıram. Yenə də deyirəm, bu qruplaşma xəstəliyi var. Seriallarda da eyni simaları görmək zorunda deyirlik ki, serialda o xəstəlik yeni istər teatrda, istər... Hər kəs öz qrupu ilə məşğul olur, hər kəs öz aktyorlarını gəlir. Bəli, açıq aydında bunu deyirlər. Hərdən sual verirəm. Hə, deyir ki, mənim öz aktyorlarım var, mən onlarla işləyirəm. Onlarla işləyirəm. Hə, vaxtı ilə Eldar İzanov da belə idi də. Amma hərdən mənim fikrimcə... Mütləq. Özünü yox, yəni onun rejissorlar özünü yox. Hərdən biri yox. Hərdən bir tamaşaçını da fikirləşmək lazım. Bəli, mütəmadi. Rəhmətli Eldar İzanov da həmişə intervyu verirdi ki, rejissor, mənim öz aktyorlarım var. Bilirsən ki, Alisa Frendlikdir, Basilaşvilidir, bunları çəkirdi daha çox. Amma sonra o da yeni simalar çıxartdı üzə. Eldar, çox yaxşı ki, sən hər şeyə pozitiv baxırsan, çox yaxşı ki, sən hər şeyə gülümsəyərək baxırsan. Bir aktyor kimi söhbət elədik, bir aktyor kimi səni tamaşaçılara az da olsa, azacıq da olsa, bilirsən ki, danışdıqca söhbət uzanır, amma biz daha səthi yanaşdıqda biraz, o qədər də dərinə getmədik.
Eldar, bugün bu məişət qayğıları ilə əhatələnmiş, internetlə yüklənmiş həyatımızda Eldar İmanov yəni həyatdan nə gözləyir, nədən zövq alır, ümumiyyətlə necə yaşayır, ümumiyyətlə teatrdan başqa bir hobbin varmı? Bax, bugün hansı ki ondan da zövq alırsan, ümumiyyətlə ya ailədə bu balans da olur, yəni nə? Ümumiyyətlə Təranə, bilmirəm, bizdə olmamısan, görməmişsən. Yox, məndən başqa hamını dəvət edəmişsən. Ümumiyyətlə, mən uşaqlıqdan yaradıcı adam olduğum üçün hər bir sahədə nəsə yaratmağı xoşlayıram. Aha. İstər səhnədə, istər senaridə yazanda, istərsə məişətdə. Aha. Özüm həyətimdə stol düzəldirəm, maşınım var, heç ofisdə yapamıram, özüm təmir eləyirəm, evi özüm təmir eləyirəm, santexnika, kafe, metlaq, hər işi bacarıram, hər bir instrumentim də var. Doğrudan deyirsən, bəli, padvalımda hər şey var, hamısını özüm eləyirəm. Heç vaxtı kimisə çağırmaq istəmirəm ki, gəl bunu düzəl. Özüm xoşlayıram, nəsə düzəldim. Yəni, bu sənə bir stimul verir, yəni bundan da böyük bir zövq alırsan. Bəli, zövq alıram. Hətta maşın işinə də girişmişsən. Bəli, maşının işi olub motorunda özüm yırmışam. Həqiqə deyirsən. Söküb yırmışam. Bunları bilmirdim. Bilirəm ki, tələbə yoldaşları ilə təmasın güclüdür, bilirəm ki, onlarla tez-tez ünsiyyətdə olursunuz, sizə yığışırsınız. Buradan da bütün tələbə dostlarımıza, hamısına salamlar göndəririk. Mən də salamlar. WhatsApp-da çox aktivsiz, yəni mən biraz hövsələm yoxdur daha doğrusu belə tez-tez aktiv olmağa, amma çox xoşdur ki, yəni bu ənənə davam eləyir. Bugün İncəsənət Universitetinin uşaqları bir yerə yığışırlar, görüşürlər. Buradan doğrudan da hər birini salamlayıram. Və Eldar İmanov bu işin başında durur. Hətta sən demişdin ki, pandemiya oldu da. Yəni, sən demişdin ki, bir tamaşa da hazırlayacaq. Mən yazmışdım, bəli, tələbə yaldaşlarım. Nə oldu bəs, indi pandemiya qutardı da. Piyes yazdım, yığışa bilmədilər. Yığışa bilmədilər. Həmin piyes indi də qalır, indi də hamı istəyir. İstəyir, amma yığışa bilmirlər. Sən dişənbə bazar bir gün təyin edə. Gələn il artıq 30 illiyimizdir. İnşallah. 30 illiyimizdir. Yəqin ki, 30 illiyimizə bir güc toplayıb, yığışıb, nəsə bir şey 30 illiyimizə qədər uş olmalıdır da bu. Artıq olmalıdır, yox. Sizdən asılıdır. Mən hazıram. Mən hazıram. Hamı deyir, amma yığışa bilmirlər. Hə, özdə bizim uşaqlar... Yəni, sırf məşq üçün mədəniyyət evləri də var da bizdə. Sırf o piyesi, sırf öz kollektivimiz üçün yazmışam. Piyesin adı nədir, Eldar? Tüfəng səsi. Klassik bir mövzudur. Yəni, klassik kənd özünkən. Həyatıdır. Kənd həyatı. Həyatıdır. Bəlkə onu bir seriallaşdıraq, bir sponsor tapaq seriallaşdıraq. O da olar. Valla, piyesdir. Serial. Yəni film kimi deyirəm, serial yox, daha doğrusu yəni, film kimi. Film o da mümkündür. Mümkündür, film kimi də mümkündür. Yəni, arzudan arzu doğur. Yəni, sırf tələbə yoldaşlarımız üçün yazmışam, istifadə, yığışıb istifadə edəsin. Görürsən, mən təsadüfən tamaşaçılarımıza demədim ki, Eldar doğrudan da yaradıcı bir insandır. İstər ailədə olsun, istər tələbələrlə olsun. Yəni, bu yaradıcılıq xətti səndə səngimir. Eldar, bəlkə elə bir sual qaldı ki, mən onu vermədim. Yəni, elə bir mövzu qaldı ki, ona toxunmadıq. Ona sən özün, sən özün onu deyək. Mən bilən hamısına toxunduq. Nəyə toxunmadıq? Nə bilim, hamısına toxunduq. Yəni, həyatda bir arzun varmı ki, indi də düşünürsən ki, onu reallaşdırım. Həyatda, deyək, sənətdə aydındır, rejissorlardan asılıdır sənin bütün arzularını reallaşmağı. Amma həyatda nə arzun qalıb ki, onu reallaşdırmamısan? Artıq evlatları evləndirmişsən, nəvələr var və... Yox, şəxsi həyatımda elə bir, necə deyim, hər bir valideyn arzusu kimi mənim də arzum. Nəvələri toy görmək, böyütmək, müəyyən səviyyəyə çatdırmaq. Ümumiyyətlə, yenə də ən qlobal arzum sənətimlə bağlıdır. Bəli, bir az istərdim ki, arzulayıb sənətə gəlməyimlə indiki durumun arasında çox böyük fərq var.
o fərq istəyərdim. Heç olmasa bir 50% götürürsün aradan. Yenidən dünyaya gəlsəydin, klassik sualdır, yenə də aktyorluğu seçərdin? Bəli. Belə bir şansın olsaydı? Bəli. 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 Amma indi getdiyim yolu getməzdim. Başqa yollara gedərdim. Bəli. Təşəkkür edirəm. Buyur, sözün yarımçıq qaldı. Yox, qalmadı. Yəni, deyirsən, indiki yox, başqa yollarla gələrdim də, sənətdə başqa yollardan bəli, istifadə edin. Bəli, başqa yollardan, xeyr, bəlkə də başqa rejissorlarla işləməli olardım, başqa kollektivlə işləməli olardım, deyə bilmərəm onu. Narazılıyorum. Yəni, illərlə işlədiyim, 91-ci ildən Gənclər Teatrında işləmişəm. Həmin Gənclər Teatrıda indi Gənc Tamaşaçılar Teatrı ilə birləşir. Milli teatr statusu da alıb. Milli statusu da aldıq. Yenə də eyni kollektivlə bir yerdəyəm. Yəni, bu barədə özümü xoşbəxt sayıram ki, eyni kollektivlə bir yerdə çin-çinlə neçə illəri çalışıram. Bəli, Gənclər Teatrı ilə Gənc Tamaşaçılar Teatrı birləşib. Mən bildiyim qədər də o truppa bura gəlibdir. Bəli, bəli. Kamera teatrda 3 teatrda. Bəli, kamera teatrda, bəli. Bəli, yəni artıq o, yenə deyirəm, ay seçkilik yoxdur, biz hər birimiz bir kollektiv sayırıq özümüzü, artıq 12-13 ildir bir yerdə bir kollektiv sayırıq. Münasibətimiz bir-birimizlə çox yaxşıdır. Amma bir balaca bu rejissorlardan laqeydsiz olmasa hər şey yaxşı olar. Hər şey yaxşı olar. Mən də ümid eləyirəm ki, bu yaxın aylarda səni yeni tamaşada görəcəm. Rejissorlarımız da sənin potensialından istifadə eləyəcəklər və mən səni yeni obrazda, yeni tamaşada görmək istəyirəm. İnşallah ki, bu reallaşdırar. Reallaşdırırlar. Təşəkkür eləyirəm gəldiyinə görə. Sənə uğurlar arzu edirəm ailədə, yaradıcılıqda. Təşəkkürlər. Çox sağ ol, Tərənə. Çox sağ ol. Minnətdaram bir daha. Düzdür, neçə illərdir sən dəvət eləyirsən. Mən özüm qaçırdım, onu da günah mənlə. Bəli, bəli. Və yaş ötdü, görsən illər keçdi. Bəlkə də biz erkən görüşməliydik. Hələ bu dəfə də sanırım da fikirləşirdim ki, bəlkə 60-da. Yox, 60 gec olardı. 60 gec. Sonra da fikirləşdim ki, hələ ona yaşamaq var. Bəli, Allah uzun ömür versin hər birimizə, sağlıqlı ömür versin və əlbəttə ki, tamaşalar da, rollar da öz yerində. Yaradıcılıq uğurlar arzu eləyirəm sənə. Sağ ol, təşəkkürlər gəldiyiniz. Çox sağ ol, mən də minnətdaram. Çox sağ ol.